İlham Əliyev Azərbaycan xalqını yeni müharibəyə mi hazırlaşdırır? Xeyr. Üçüncü Qarabağ döyüşləri bu yaxınlarda gözlənilmir. Niyə? Çünki bu Putin'in planlarına ziddir. Putin'in bir məqsədi var. Paşinyan hakimiyyətini devirib, ora Robert Kaçaryanın hakimiyyətini və Robert Kaçaryanın özünü gətirməkdir. Robert Kaçaryan bilirsiniz ki, erməni terrorçusudur və Xocalıda şəxsən iştirak edib və Azərbaycana nifrəti var. Və İlham Əliyev bu günləri Putin'in sifarişlərini yerinə yetirir. İlham Əliyev bu günləri Putin'in çaldığı havaya oynayır. Bəziləriniz şərh bölmələrində deyə bilərsiniz ki, niyə elə fikirləşirsən? Bəs necə fikirləşək? Əgər bir erməni terrorçusu gəlib Şuşada mənim əskərimə limonka atırsa və bu limonkadan sonra mənim əskərim yaralanırsa, Ruslar onu götürür, ermənilərə təhvil verirsə və İlham Əliyev ağzına su alıb oturursa, bu haqda danışmırsa, İlham Əliyev kukla deyil, bəs nədir? İlham Əliyev üçün Azərbaycan əskərinin və Azərbaycan zabitinin heç bir dəyəri yoxdur. Niyə? Çünki İlham Əliyev onları istifadə edir, öz oyunlarının qurbanı eləməklə məşğuldur. İlham Əliyev, əgər Azərbaycan xalqını sevərsə və Azərbaycanlı kimi özünü hiss edərsə, onda gərək öz qohum əqrəbələrini də göndərsin. Bilirəm, indi İlham Əliyevin evladı xəstədir, Heydər Əliyev, Türkiyədə həyatı ilə çarpışır. Amma öz bacın oğlunu göndər, məmurların evladlarını göndər müharibəyə, ön cəbhəyə, göndər nazirin balalarını. Niyə göndərmirsən? Çünki bilirsən ki, onlar da xaindir. Onlar da Azərbaycan xalqını sevmirlər. Onlar bu vətənləri ancaq talamaqla məşğuldular. Onlar bu vətən üçün ölmək fikrində deyirlər. Əziz Azərbaycanlılar, hamınız bir nəfər kimi bilməlisiniz ki, bu hakimiyyət durduqca sizin balalarınız şəhid olacaq, qazı olacaq və İlham Əliyevin qabağına missiya qoyulub, Azərbaycan gəncliyi məhv edilməlidir. Oturun, nəzər edin gəncliyimizə. Bu günləri gənc nəsil patriotu, gənc nəsil bəziləri İlham Əliyev tərəfindən şərlənərək həbsxanalardadır. Gənc nəslimiz bu günləri müharibədə şəhid olur, İlham Əliyevin qurbanı olur. Gənc nəslimiz bu günləri şikəst olur. Bu kimə sərf edir? Təbii ki, Əliyevlərə və eləcə də Putinə. Putin özü yaxşı bilir ki, İlham heç kimdir. Putin istədi ki, Rusiya ordusu Qarabağa girsin, Qarabağa girdi də. Bir dənə gülləsiz. Qarabağı zəbt edib, Xankəndində abidə ucaldıb, qan yaddaşımız Xocalıda abidə ucaldıb, bizə bu təhqirdir. Bunu başa düşənlər başa düşür. Başa düşməyənlərə nə qədər başına bunu soxsun da girən deyil ki, girən deyil. Bəziləri qələbə eyfariyasındadırlar. Və mən o qələbə eyfariyasında olan insanlara səslənirəm. Nəyin qələbəsini edirsiniz? Bizi analarımızı, bacılarımızı zorlayan Ruslar 366-cı alay günləri həmən o yerdə, yəni qan yaddaşımız Xocalıda abidə ucaldırlar və bu abidə bir Rus əskəri balaca erməni qızcığazını ucaqlayır. Sən mənim torpağımda abidə ucaldırsan, mənim torpağımda öz bayrağını dalğalandırırsan, bu həyasızlığın son həddidir. İlham Əliyevə bu sərf edir. Çünki İlham Əliyev bilir ki, Rus ordusu onun qarantıdır. Və Rusiya Qarabağı necə işğal edibsə, eləcə də Azərbaycan və Ermənistan sərhədlərinə yələnmək istəyir. Bütün sərhəd boyu Rusun ordusu istəyir ki, orada olsun və o sərhədləri qorulsun. Təbii ki, biz bilirik ki, Rus
Harada varsa orada müharibə var, orada bəla var, orada heç vaxt sülh bərqərar olmayacaq. Həm erməni xalqı, həm Azərbaycan xalqı anlamalıdırlar ki, Rus yönlü siyasətdən əl çəkməlidirlər. Əgər həqiqətən də bu münaqişənin bitməyini istəyirlərsə, bir arada Rusiyasız gəlməlidirlər ortaq məxrəcə və masa arxasına əyləşməlidirlər. Amma bu nə zaman ola bilər? Bu o zaman ola bilər ki, İlham Əliyev hakimiyyəti devrilsin və Azərbaycanı sevən bir insan gəlib o kürsüdə əyləşsin, demokrat bir insan və Paşinyan da demokratdır. Paşinyanla diyaloglara başlasınlar və bu iki xalqın bir-birinə nifrətlərini azaltsınlar və masada bu məsələlər öz həllini tapsın. İlham Əliyevə gəldikcə, İlham Əliyev həqiqətən də Azərbaycanı Suriyadan da beşbətər günə aparır. Bunu deyirəm, bilmiş olun. Üçüncü Qarabağ döyüşləri olacaq, amma indi deyil. Proqramımızın öncəsində dedim. Çünki bu Vladimir Putinə sərf eləmir. O vaxt ona sərf eləyəcək ki, Köçəryan hakimiyyətə gələcək və əgər Azərbaycan xalqı cəhd edib İlham Əliyevi devrilmək istəsə, o zaman erməni silahlı birləşmələri hücuma keçəcəklər. Və bu da bir oyun olacaq. Bilin və bilmiş olun, biz nə qədər susuruq, biz nə qədər haqqımızı tələb eləmirik, torpağımızı tələb eləmirik, şəhidlərimizin haqqını tələb eləmirik, qazilərimizin haqqını tələb eləmirik isə, deməli, bir o qədər də ucuzuruq bu yolda. Amma balaca bir cıddan bir dövlət Ermənistan öz haqlarını tələb edir, istər Avropada mitinglər keçirirlər, bu müharibəyə öz münasibətlərini bildirirlər, istər də Ermənistanda. Amma biz xalq olaraq elə diktatorun əsarəti altında yaşamağı və zalimla mübarizə aparmamağı fikirləşirik. Ay, səsimi çıxartsam, məni tutub apararlar. Səsimi çıxartsam, məni aləmə kim baxar, uşağıma kim baxar. Bəs günahsız insanlar bilər Azərbaycan həbsxanalarında işgəncə altındadırlar. Onların evladı yoxdur, onların ailələri yoxdur. Aclıq aksiyası edirlər. Nə üçün? Sizin üçün. Hər bir Azərbaycan gənci üçün. Hər bir Azərbaycan qazisi üçün, şəhidi üçün. Məgər günləri Azərbaycanda uşaq pulu istəyən insana 10 il iş kəsirlərsə, bu diktatura deyil. Bəs nədir? Hə? Günləri bütün sferalarda Azərbaycan hakimiyyəti xalqın səsini boğub. Xalq həqiqətən də bir yerdə birləşmir ki, bu hakimiyyətə güc gələ bilsin. Bu hakimiyyəti devirə bilsin. Biz nə qədər bir-birimizə dəstək verməyəcəyik, biz nə qədər bir-birimizin ayağından dartacağıq, bir o qədər də bu hakimiyyət güclənəcək, bir o qədər də bu hakimiyyət haqqımızı tapdalayacaq, ölkəmizi talayacaq və həqiqətən də balalarımızı şəhid və qazi elətdirəcək. Bunların missiyası Azərbaycan xalqını məhv eləməkdir. Bunu bilin və beyninizin bir küncünə yazın. Mütləq bu olacaq. Çünki özünüz görürsünüz ki, ölkə çökür. Ölkədə nə islahatlar aparılır, ölkədə nə iş yerləri açılır, ölkədə nə xalqın qeydinə qalırlar, ölkədə polis özbaşınalığı, ölkədə korrupsiya, ölkədə diktatura hökm sürür. Ölkədə qanun şah deyil, şahlar qanundur. Bunu da Əliyevlər eləyib. Azərbaycan xalqını əssinlər, tapdalasınlar deyənə, Azərbaycan xalqının balalarını aparıb səngərdə qırdırsınlar deyənə, uşaq pulunu verməsinlər və eləcə də Azərbaycan qadınını bünləri, hamısını ayırt eləmirəm, əstəğfurullah, əxlaqsızlığa sürgələyən məhz Azərbaycan hakimiyyətidir. Hamı o deputatlar, 124 deputat, nəyə görə bünləri öz maaşlarınızdan imtina eləmirsiniz? Haqq eləyən maaşı almırsınız.
bir azeyin. Size bir azeyin vermeyi lazımdı. Yani bir manat. Çünkü siz orada heç bir iş görmürsünüz. Niyə görə uşaq pulları bərpa olunmur Azərbaycanda? Niyə görə xəstə uşaqlara yardım edilmir Azərbaycanda? Niyə görə qazilər büyüləri evsiz, eşiksiz qalmalıdır, kiraya yaşamalıdır? Niyə görə büyüləri qazilər əməliyyat olunmur Azərbaycanda? Niyə görə şəhid ailələri bərbad vəziyyətdə yaşamalıdır? Onların evləri bərbad vəziyyətində olmalıdır. Bu ölkənin pullarını, paralarını yeməkdən bezmədinizmi? Evladlarınıza dəbdəbəli evlər alırsınız, maşınlar alırsınız, otellər alırsınız, restoranlar alırsınız. Allah gözünüzü doydursun. Siz ac gəlmişsiniz. Ona görə bu ölkənin sərvətini talamaqla məşğulsunuz və doya da bilmirsiniz. Çünki o dünyada həqiqətən də cavab verəcəksiniz. Nə qədər insanların haqqına girdiyiniz üçün. Əziz izləyicilər, qalxın ayağa, birləşin. Həqiqətən də həmrəy olun. Həmrəy olun ki, Əliyevlərə izin verməyin ki, 3-cü Qarabağ döyüşləri yaratsınlar və yenə də Azərbaycan oğullarını, kasıb balalarını aparıb orada şəhid eləyib qazi eləsinlər. Proqramı bəyəndinizsə, bəyənin, bəyənmədinizsə, dislike eləyin, Hüseyin TV kanalına abunə olun. Sizinlə mən Orxan Ağayev idi. Hüseyin TV.